kenarı park, bulvar. Burada boş skamyekalar, uşaqlar için yerlənkə, gənclər için eğlence evleri var. Bəziləri burada oturup istirahat eder, bəziləri oturup xəyal adalar, xatirələrlə qalar. Budur hərbi mundir, ay paroldozlu pagon takmış, aqsaqqal köbülərləri qırış, furaşkan axış. Döyüş görmüş bir zabit əyləşir, yanında oğlu, əlindən tutup. Onlar boş skamyekada oturup, ata oğluna nəsə danışır, nəsə başa salır. Oğul diqqət edinir, fəxr edir, nümunə alır. Zabit otanın soyuq nəzəri bir nöqtəyə dikilib. Elə bil müharibə onun hissiyatın üzündən silib. O çox şeyi bilib, amma oğluna hələ az öyrədir. Ata oğul durur, əl-ələ tutub evlərinə gedir. Evdə oğul ataya formanı çıxarmağa kömək edir. Düz deyiblər, yaxşı oğul ataya qardaş yerindədir. Aqsaqqal zabit əlində papiros, önündə külqabı, qıraqda patnos, soyuq gözləri eyni yerə baxır. Arada sol ələ əsir, kontuziya beyni sıxır. Döyüşlər səngər, fantaziya, reallıqla axır. Amma bir şey var, o görmür otaqdakı işığı. O görmür gözümüzü aldadan natəmiz yanaşığı. O görmür sevgili nifrəti, yox o deyil nankör. Sadəcə qoca polkomnik gözlərin itirib olub kör. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalır. Üzürüşdür inanır vaxt gələcək. Kör gözləri torpaqlar qaydandan sonra görəcək. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalır. Üzürüşdür inanır vaxt gələcək. 93-cü illər döyüşlər, ağdam, axıdan bir qram qan, bir parça torpaq deməkdir. Bunu döyüşən hər adam yaxşı puça düşür. Müharibə meydanında adətən ölüm və həyat mələkləri görüşür. Qanlı döyüşlərin birində partiyan mərmidən qopan qəlpədən biri bu zabiti edir kör. O fikirləşir ya gör, ya da belə yaşamaq olmaz. Qıl azadlıqdır, qanatsız quş, havada qalmaz. Hərbi hospital, bir saat cərrahiyyə əməliyyatı, insan mənəviyyatı, insan iradəsi. Bu əməliyyatın hər dəqiqəsi, işıqla qaranlığın mübarizəsi. İnsanla ölümün nuru qayıtmır qabit gözünün. Qayıdır ürəyə həyat enerjisi. Çox şükür, cərrah həkim bunu etmək üçün yaman tər tökür. Amma taley döyüşdə adətən çox qəddar. Zabit çıxır hospitaldan, əldə əsa ona həmkar. Çox həkim ümid verir, çox həkim deyir o görəcək. Amma fikirləşir, zabit sevinəcək bunları eşitib. Düz dövlət ona verib, təltiflə və medallar. Zabitə isə lazımdır, gözdə alan torpaqlar. Satqıncılıqla verilən yerlər, mənfəətlə birləşən göylər. Alçaqlıq, küslük, bunlar qalacaq kör zabitin yaddaşında ömürlük. Biz insanlar bəzən görərək, ürəyimiz döyünərək yaşamırıq, ölürük. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalır. Müdrikdir, inanır, vaxt gələcək. Kör gözləri torpaqlar qaydandan sonra görəcək. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalır. Müdrikdir, inanır, vaxt gələcək. Bir gün oğul nəsə deyir zabit atasına. Dediyi sözlər duz sökür zabit edranın yarasına. Həyat ağırlarının hamısına dözən zabitə gəlir. Qəribə, yeni nəsin bu sərt düşüncəsi. Oğul deyir, müharibə başlayarsa, əgər birisi gizlənir başqasının ölüsü dirisi, haqda xəbər yox, onda hanı vətənpərvərlik, hanı milliyetçilik hissi. Əziz şəhərdən belə şeylər öldürmür məhəvəsi. Kör zabit qalxır ayağa, oturduğu yerdən damla yaş çıxır gözündən. Bu zaman birdən, ələ əsər əsəbdən, qavir verib sualı. Amma ki onun beynində vardır, böyük için axıya halı. Bəli, ola bilsin ki bizim vətənlərimiz indi gedib. Ola bilsin ki bizim vətənimizi əskərimiz tərk edib. Lakin sona qədər mübarizə aparmalı, freestyle getməli. Əgər mövzunu unutmuşamsın, ürəkdən gələni etməli. Mən inanıram ki inanırsınız və inanıram əlinizi qaldırsanız. Əgər siz bütün freestyle sözlərini beyninizə saldırsanız. Bu mənim ürəyimdən gələn bir patlayış. Bu bir sıçrayış və istərdim indi hamı birlikdə mənimlə nəqarəti oxusun. Kör zabit, kör zabit. Hamı, getdik. Onun gözlərini onun torpağı. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalıb. Müdrikdir, inanır, vaxt gələcək. Kör gözləri torpaqlar qaydandan sonra görəcək. Onun gözlərini onun torpağı alır. Narahatdır çünki hələ qisas qalıb. Müdrikdir, inanır, vaxt gələcək. Kör gözləri torpaqlar qaydandan sonra görəcək. İnşallah.